dünyanın yegane sənaye üniversiteti Ankara Ostim Teknik Üniversiteti. Sizin evladınız da bu üniversitetin tələbəsi ola bilər. İldə təhsil haqqı 15 min dollardır. Amma sizə yox, The Times şirkəti sizə fürsət təklif edir. 90%-li endirim, ildə 2 min dollar ödəməklə evladınız bu nüfuzlu üniversitetin tələbəsi ola bilər. Üniversitetin diplomları bütün dünyada tanınır. The Times şirkəti heç bir xidmət haqqı almır. Bu fürsətdən yararlanın və evladınız mükəmməl təhsil alsın. The Times, indi təhsilin zamanıdır. Qərbi Azərbaycanda tarixi irsimizi, tarixi izimizi silməyə imkan verməyik. Bu artıq yeni dövrün çağırışıdır. Bu yenilənən, dəyişən Azərbaycanın da çağırışıdır və dünyanın da çağırışıdır. İllər öncə erməni qəsbkarlıq siyasəti yürüdülən illərlə bizə qarşı törədilən istər soyqırım siyasət nəticəsində bugün Qərbi Azərbaycan adlandırdığımız İrəvan və onun ətrafında olan mahalların Azərbaycansız bir dönəmi yaşanır. Amma bu tarix üçün əlbəttə 30 il, 40 il böyük bir göstərici deyil. Dəyişmək də mümkündür. Zaman göstərdi ki, hər şey dəyişmək mümkündür və haqqı öz yerinə qaytarmaq da mümkündür. Bugün qarşımızda hədəf kimin? Məhz İrəvan və onun ətrafında olan ərazilər durur. Biz o ərazilərdə yaşamışıq, mədəniyyət yaratmışıq, tarix yaratmışıq. İllərlə Ermənistan dövləti çalışdı bu izi, bu irsi çıxartsın, ləğv eləsin, silsin, dəyişsin, başqalaşdırsın. Amma hər bir şeyin öz qayıdış nöqtəsi olacaq. Bizim də qayıdış, belə deyək, nöqtəmizin sıçrayışı artıq başlayıb və ilk addımlar da atılır. Sözsüz ki, burada dövlət başçısının iradəsi, Azərbaycan xalqının iradəsi önəmlidir və məncə bu işdə hər birimiz eyni cür vətənpərvər olduq, necə ki 44 günlük müharibədə bugün də olmalıyıq. Məsələ bu qədər ciddi və əhəmiyyətlidir bizim üçün. Biz Qərbi Azərbaycanda olan irsimizi qorumalıyıq və haqqımızı tələb eləməliyik. Bu məsələni müzakirəmək istəyirəm. Qonaqlarımızı xoş gəlibsiniz hər biriniz. Mövzu artıq neçə müddət ki gündəmdə idi. Əslində, ölkə prezidenti dəfələrlə görüşlərdə, çıxışlarda İrəvanla bağlı, Zəngəzurla bağlı, Göyçə ilə bağlı məsələləri çox dəqiqliklə vurğuluyurdu və bizim tarixi torpaqlarımız olduğunu deyirdi. Tarix necə gətirdisə, ötən il bu vaxt biz heç Qarabağ haqqında belə danışa bilməzdik, amma bugün artıq Zəngəzurla bağlı planlarımız haqqında danışırıq və buna bizim haqqımız var. Mən istəyərdim, birinci, Fəzəl müəllim, sizdən başlayaq. Zəngəzuru çox yaxşı tanıyırsınız. Azərbaycan üçün Zəngəzurun necə böyük və əhəmiyyətli olduğunu biz bilirik və Türk dünyası üçün də nə qədər böyük əhəmiyyətli olduğunu elə ölkə başçısı da məsələyə toxunanda dedi. Biz Zəngəzurda olan irsimizi, mədəniyyəti, tariximizi qaytarmaq üçün nələri etməliyik? Bax, bugün və sabah. Onun üçün biz Zəngəzurun özünü özümüzə qaytarmalıyıq. Və Zəngəzurun Azərbaycanın tarixi torpaqlarına qovuşması üçün proses başlayıb. Bu prosesin başlanğıcı 44 günlük zəfər müharibəsində əsasını qoydu. Və xatırlayırsınızsa, ölkə prezidenti 2003-cü ildə dövlət başçısı seçildikdən sonra ən müxtəlif auditoriyalarda və platformalarda Qərbi Azərbaycanın, indiki Ermənistanın Azərbaycanın tarixi torpaqları olduğu haqqında bəyanatlarla çıxış edirdi. Və nəhayət işi olmuş torpaqlarımız dəmir yumruq əməliyyatı müzəffər silahlı qüvvələrimizin igidliyi və qəhrəmanlığı Cənab Ali Baş Komandanın qətiyyəti və yüksək sərkərdəlik məharəti ilə diplomatik bacarığı ilə azad edildikdən sonra biz üzümüzü artıq Zəngəzura və sizin dediyiniz kimi Azərbaycanın tarixi torpaqları, əzəli torpaqları olan Qərbi Azərbaycana doğru yol almışıq. Bu yol ilk növbədə Zəngəzurdan keçir. Zəngəzur Ermənistan dövlətinin Axilles tabanı. Azərbaycan torpaqlarının, tarixi torpaqlarının
bütün Azerbaycan coğrafi mekanında birleşməsinə keçid nöqtəsidir. Və bu baxımdan düşünürəm ki, həm də dəfərlə deyildiyi kimi vaxtı ilə bütün Türk dünyasının coğrafi bağlantısını aradan qaldırılmaq üçün xüsus olaraq Stalinin böyük səyi ilə Zəngəzur ermənilərə verilmiş və 20-ci ilin noyabrında dekabrın əvvəli noyabr sonu verilmiş və beləliklə həm Azərbaycan torpaqları parçalanmış, Naxçıvanla Azərbaycan bağlantısı sıradan çıxarılmış, eyni zamanda böyük Türk dünyasına onun hər tərəfli inteqrasiyasına və əlaqələrinə demək olar ki, imkan verilməmiş və bu coğrafi bağlantı yox edilmişdir. İndi bu proses artıq başlayıb və mən həmişə bu fikirdə olmuşam. İndi onu təkrarlamaq istəyərdim ki, tarixin yaratmış olduğu ədalətsizlikləri tarixin özü aradan qaldırır. Və bu tarixi zərurət artıq yetişib. Biz bundan sonra deməli deyilik ki, Zəngəzurun təhsilsiz dediyiniz kimi tarix abidələrini qoruyaq, saxlayaq. Əslində orada ermənilər heç bir tarix abidə qoymayıblar. Hamısını yerlə yeksən ediblər. Bütün toponimləri dəyişiblər. Bununla bağlı bizim dəyərli alimimiz millət vəkili Əziz Ələkbərlinin Budaq Budaqovun Sabir Əsədovun Musa Quliyevin ciddi və fundamental əsərləri var. Əslində onlar bütün tarix boyu erməniləşdirmə gücünü torpaqları nə mümkündüsə ediblər. Bizim bütün mənalarda izimizi oradan silməyə çalışıblar və mahiyyət etibarilə ona nail olublar. Lakin onlar bizim ruhumuzu oradan silə bilməyiblər. Bizim genetikadan gələn bağlılığımızı aradan qaldıra bilməyiblər. Ona görə də bugün bütün mənalarda torpaqlarımızın böyük bir hissəsi olan və onun üzərində qondarma Ermənistan dövlətinin yadılmasını reallaşdıran güc mərkəzlərinin müqamətini biz qıraraq beynəlxalq səviyyədə bunun həmi tarixi, həmi faktoloji, həmi hüquqi bazasını yaratmaqda davam etməliyik. Bugün bu sizin verilişiniz bu baxımdan xüsusi əhəmiyyət kəsb edir. Həm də bunu biz böyük auditoriyalara, beynəlxalq auditoriyalara çıxartmalıyıq. Müxtəlif dillərdə cəmiyyət, dünya cəmiyyəti, dünya xalqları bilməlidirlər ki, bütün bunlar Azərbaycanın tarixi torpaqlarıdır və bizim tamamilə haqqımız çatır ki, o torpaqları geri alaq. Elə bir bu məqamda Fəza bəy, icazə verin bir virgül. Yəni, qoyum, çünki bu çox ciddi bir məsələdir. Əziz müəllim, xahiş edirəm, mikrofonu götürün. Biz Qərbi Azərbaycan deyəndə belə fundamental bütöv bir ərazini nəzərdə tutmalı deyilik. Bu mənim fikrimdir. Niyə? Çünki Qərbi Azərbaycanın mahallarının Azərbaycanın tarixi ərazilərindən bir bağlılığı var. Misal üçün, Zəngəzur bütövlükdə Qarabağın tərkib hissəsi olubdur. Bu, mədəniyyət baxımdan da belədir və s. Göyçə dedikdə biz onu Gəncəbasarla heç cür ayrılıqda təsəvvür edə bilmərik. O cümlədən, indi deyildi, Dilican dərəsi və yaxud da Qazax bölgəsi. Yəni, bu, bütöv bir mədəniyyətin tərkibisi olub. Borçalı. Borçalı və hətta indi də Dağ Borçalı, Aram Borçalısı sözünü işlədirik. Misal üçün, orada bir neçə rayon, Sovet dövün, məsələn, Noyenberin adlanan rayon ki var idi, onu hamı Dağ Borçalısı deyib gedirdi. Eyni zamanda Türkiyə ilə sərhət olan ərazidə, indiki çağdaş Türkiyənin ərazisində olan, sanki sərhətdə elə kəndlər var ki, ortadan çəkiblər. Və Güney Azərbaycanı da biz burada unuda bilməliyik, çünki orada olan Azərbaycan, hər tərəf Azərbaycanın əhatə olunmuş qondarma bir dövlətdir, Ermənistan dövləti. Və bunu biz ayrıca Qərbi Azərbaycan kimi öyrənməyimiz də biraz düzgün deyil və Azərbaycanın ayırmamız da mümkün deyil, alınmır da. Qərbi Azərbaycan deyəndə biz indiki Ermənistan ərazisini nəzərdə tuturuq. Tarixdən bildiyimiz kimi 1918-ci il mayın 29-unda ermənilərə siyasi mərkəz kimi İrəvan veriləndə İrəvan xanlığı ərazisindən cəmi 9000 kvadrat kilometr ermənilərə torpaq güzəşdə gedilmişdi o vaxtki tarixi proseslər nəticəsində. Amma Sovet hakimiyyətin ilk illərində
artıq bu 9000 kvadrat kilometr 29,8000 kvadrat kilometrə qədər böyüdüldü. O vaxt ki erməniperest Moskva rejiminin dəstəyi ilə böyüdüldü. Və artıq bu 29,8000 kvadrat kilometr əraziyə təkcə İrəvan xanlığının torpaqları daxil deyildi. Siz dediyiniz kimi Zəngəzur torpaqları həmişə Qarabağ xanlığının tərkibində olub. Dərələz mahalı həmişə Naxçıvan xanlığının tərkibində olub. Eyni zamanda Gəncə xanlığının Şəmşəddil sultanlığı, Qaraqoyunlu və Dilcan dərələri, Qəzəl mənim demişkən, dənizin belə deyək Görkə gölünün şimal hissəsi. Bundan əlavə uzun müddət Qars paşalığına daxil olan bizim Ağbaba Şörəyel mahalı və Dağ Borçalısı dediyimiz 4 rayon əlavə edərdim. Yəni Göyçə gölünün qərb istiqamətində yeni Bəyazdağ olan 4 rayondur. Onlar Cəlaloğlu, Allah verdi, Barana və Varansovka rayonları Kalinoğlu sonra da. Bu 4 rayon Dağ Borçalısına daxil idi. Yəni sağdan, soldan Azərbaycanın tarixi torpaqlarını kəsə-kəsə hər tərəfdən verib ermənilərə peşkəş eləyib 29,8000 kvadrat kilometr bir qondarma belə deyək, Cənubi Qafqazda erməni dövləti yaradıldı. Yəni bu torpaqlar son qarışına qədər hamısı tarixi Azərbaycan torpaqlarıdır. O cümlədən də bu gün bütün millətimiz bu gün Zəngəzur deyir. Təbii ki, bilirsiniz, zaman-zaman ermənilər bu coğrafiya ilə də kifayətlənməyiblər. Bildiyiniz kimi 29-cu ilə qədər Naxçıvan ərazisindən və Qarabağ ərazisindən yenə də torpaqlar istəyiblər. Azərbaycan o vaxtki rəhbərliyinin 24, 25, 27-ci illərdə müraciəti var, Moskvaya müraciəti var. O torpaqların qeyri-qanuni ermənilər tərəfindən zəbt olunması ilə bağlı 29-cu ildə artıq fevralın səhv eləmirəmsə 18-də və Zaqafqaziya Mərkəzi İcraiyyə Komitəsi tərəfindən Naxçıvanın 8 kəndi alınıb verildi o Ermənistan ərazisində qalmış Dərələyəz mahalına və o dəhliz dediyimiz ərazi indiki qədər geniş deyildi. Ordubad rayonunun Kilit kəndinin torpaqları və Zəngilan, indiki Zəngilan rayonu o vaxt Cəbrəli qəzası idi. Nüvvədi, Tuğut və Eynəzir kəndləri alınıb verilərək 14 kilometr Ermənistanın Meğri ərazisində İranla sərhədi genişləndirildi. Yəni ermənilər zaman-zaman o hissəni böyütdülər ki, İranla, yəni ki, Üzr istəyirəm, heç əslində buna nə tarixi, nə coğrafi bir səbəb də yox idi. Çünki elə Nüvədin özü nə qədər uzaq idi Meğridən və s. Və sizə onu deyim ki, Azərbaycan hökuməti uzun illər bu qanunsuz qərarı qəbul eləmədi. Bu, yəni Qars müqaviləsinə, Moskva müqaviləsinə zidd olaraq Azərbaycandan alınıb verilmişdi. Çünki Qars müqaviləsinə əsasən üçüncü tərəf, Türkiyə tərəfin razılığı olmadan Azərbaycan torpaqları alınıb kiməsə verilə bilməzdi. O ki, qaldı, bilirsiniz, 1988-ci ildə... Əzməm, üzr istəyirəm, 88-ci ilə qədər bir məqamımı... Niyə mən bu sualı verdim? Mən bu sualı verməkdə məqsədim də var. Çünki biz hamımız indi İrəvan deyirik, Qərb Azərbaycan deyirik və bu yaxşı niyyətlə, xoş niyyətlə, eyni zamanda tarixi haqqımızı qaytarmaq niyyətlə deyirik. Amma çox təəssüflə deməliyəm ki, müxtəlif qüvvələr bu və ya digər şəkildə Qərb Azərbaycan, İrəvan məsələsində öz siyasi mənafiyyənin üçün alverlər elədilər və hələ də bu proses davam edir. Mən niyə dedim ki, biz bunu ayrı bir xalqdan, ayrı bir cəmaatdan getmir söhbət. Orada yaşayan mahalların Azərbaycanın və yaxud da Türkiyənin ərazisində olan mahallarla tarixi yaxınlığı var. Yəni söhbət ayrı bir qövümdən getmir, ayrı bir insanlardan getmir. Bugün haradasa cümhuriyyət yaradırlar, haradasa başqa bir qurumlar yaradırlar. Bununla da böyük mənada, böyük işimizi gözdən salırlar. Mən istəyərdim, bir məsələyə toxunam, Eşot bəy, çox təəssüflə mən bu sözü deyirəm ki, zaman-zaman Qərb Azərbaycan mövzusunda çox alverlər getdi, siyasi alverlər getdi. Və bu da bizim ümumi və parlaq ideyalarımızı, işıqlı ideyalarımızı kölgə saldı. Bugün bu məsələdə hələ də təəssüf ki, o cür qüvvələr var. İndi necə, siyasi iradə dəyişibmi? Baxın, Azərbaycanın siyasi mühitində Zəngəzur, İrəvanla bağlı. Necədir abu hava? Uzun illər Azərbaycanın torpaqları bölünüb, parçalanıb, bu gündəmə gətirilməyib.
Çox şükürlər olsun ki, məsələ artıq gündəmə gətirilib. İndiyin özündə İrəvan bizimdir. Adı altında biz tədbir keçiririk. Çox böyük bir hadisədir. İkinci məsələ belədir. Hər hansı məsələ gündəmə gətirilirsə, onun alt qatı hazırlanmalıdır. Bununla bağlı da bizim dəyərli alimlərimizə təşəkkürümü bildirirəm. Bunlar kitablar yazıblar, araşdırmalar aparıblar. Faktı ki, bizim əlimizdə çox böyük material var. Çox böyük material var. Hamısına da bir daha dərin təşəkkürlər düşür bizim hamımızdan. Üçüncü məsələ belədir ki, bu məsələlər yerində, deməli, bu araşdırmalar yerində qalmamalıdır. Müvafiq orqanlara, beynəlxalq təşkilatlara verilməlidir. Və bu istiqamətdə də hesab edirəm ki, biz fəaliyyətimizi artırmalıyıq. Deyək ki, araşdırmaçılar bir yandan, dövlət digər yandan, siyasi təşkilatlar başqa bir yandan, Azərbaycan həqiqətlərini tarixi araşdırmalarla, əlimizdə olan tarixi araşdırmalarla, sübutlarla birlikdə bir dünyaya çatdırmalıyıq. Bu məsələləri həll eləməliyik. Ondan sonra da belədir ki, biz iddia ortaya qoymalıyıq. Bizim partiyanın adı Böyük Azərbaycan Partiyasıdır. Bizim partiyanın qeydiyyatından keçəndə, açıq deyim, bizim Ədliyyə Nazirində olan müəyyən dostlarımız var idi. Mənə məsləhət görürlər ki, bəlkə bunun adını dəyişəsən, bunu müəyyən qıcıq yaradır. Çünki Azərbaycan ədəbiyyatında da, bax, bizim alimlərimiz buradadır, uzun illər Böyük Azərbaycan kəlməsi işlədilmədi. Biz tarixi keçmişimizə qayıdanda, özümüzə qayıdanda böyük olur. Min bərəkət halal nimət və Z-Times xaricdə təhsil şirkətinin təqdimatı ilə elin sözü reklamlardan sonra davam edəcək. Min bərəkət halal nimət və Z-Times xaricdə təhsil şirkətinin təqdimatı ilə elin sözü reklamlardan sonra davam edir. Bizim tarixi ənənələrimiz var, tarixi keçmişimiz var, dövlətçilik ənənəmiz var bizim. Onu da biz öz auditoriyamıza, öz millətimizə, öz xalqımıza dəqiq çatdırmalıyıq ki, ermənilər burada bir layihə olub. Mən özür istəyirəm, bu məqamda bir şey yadıma düşdü. Buyurun. Ermənistan dövlətinin konstitusiyasında açıq aydın Türkiyə ərazi iddiası var, konstitusiyada. Bəli. Amma biz bugün hansısa bir partiyanın məramnaməsində mi, və yaxud da hansısa bir bəyanatında mı, bütöv Azərbaycan, böyük Azərbaycan görəndə niyə qorxuya mı düşürük, bizi səhv başa düşərlər fikrini. Bu siyasi partiyadır, bu dövlət deyil, rəsmi qurum deyil. Eləcə də, misal üçün, mən çox elə bizim sahəmizi deyirəm, televiziyaya da aiddir. Hava durumu deyəndə vaxt daşırı və bugün də Ermənistan Qarabağı öz hava durumunun tərkib hissəsi kimi verir. Mən bu hava durumunu elə belə deyib keçməyəm, bu beyinlərə yeriyir axı. Hər gün xəritəni görürsən, hər gün adı eşidirsən. Yəni bizə, yaxşı dövlət televiziyası aydın məhdudiyyət ola bilir. Bəs misal üçün, özəl kanallarda, hava durumunda niyə biz İrəvanı deməyək? Bu da bir təbliğatın bir forması. Mən bu tərəddüddən biz nə vaxt qutaracaq? Tamam elə, düz buyurdunuz, ona görə biz həm də iddialı olmalıyıq. Biz tarixi torpaqlarımıza iddia eləməliyik. İrəvan bizimdir, biz iddia eləyir, bizim torpaqlarımız. Cumhuriyyət qurulandan sonra bizim ərazimiz 114 min kvadrat kilometr olub. Ondan sonraki dövrdə bizim torpaqlarımızı Rusiya verib. Biz nə üçün iddia eləməyək ki, o torpaqlara? Lap əvvəli qoyduq bir tərəf, biz nə iddia eləməyək ki, kimdən qorxmalıyıq? Ermənilərin bir futbolçusu var, Mxitaryan, deyək ki, bu qondarma genosid günündə bir paylaşım edir, sonra o tərəfdə də Ağrı Dağın şəkilini verir. Ukraynanın daxili işlər naziri var, Avakov, yenə qondarma genosidlə bağlı bir şəkil verir, nə bilim, iddia irəli sürür. Biz bunlar qorxmurlar dünyanın harasında olsun. Bəli, biz açıq deyirik ki, bizim o torpaqlara iddiamız var. Hüquqi müstəvidə bu məsələlər gündəmə qayıdacaq və ermənilər də bilsin, bu əvvəlki dövr, o layihə dövrü keçib, Azərbaycan bu 44 günlük müharibədə nəhayət ki, dönüş üçün dəmir yumruğunu vurub, indi şərtləri diktə edən tərəf bizik, bəli, Zəngəzur ilk növbədə qayıtmalıdır. Ondan sonraki mərhələdə də ermənilər dinç yaşamaq istəyir, yaşasın. Yaşamaq istəməsə, o torpaqlardan gedəcəklər. Azərbaycanın özündə də yalançı, deməli, erməni sevgisi, erməni bir yaşayışını kənara qoymaq lazımdır. Erməni mətbuatını izləyin. Aşağıdan yuxarı bizə patoloji nifrət edirlər. İndi bu qondarma qurumun rəhbərliyi var, digərlər var. Bunların yeri Azərbaycan həbsxanalardır. Yəni biz açıq deməkdən qorxmamalıyıq, biz iddia eləməkdən qorxmamalıyıq. Biz torpaqlarımızı geri dönüş üçün zəmin hazırlamalıyıq, qərarlı olmalıyıq. Qürurlu olmalıyıq. Mən də o cür düşünürəm. Nusa müəllim, bax, bugün rəhbərliyi elədiyi institut, yəni Akademiyanın Qafqazşünaslığı institutu çox ciddi bir işlərlə, tədqiqatlarla məşğuldur. Sözsüz ki, burada Ermənistanın qondarma tarixi və s. bunlar da gündəmdədir. Amma mən niyə həm də sizdən bu fikri bilmək istəyirəm? Siz Güney Azərbaycanla bağlı araşdırmalar aparan bir insansınız uzun müddət. Eyni zamanda Azərbaycan tarixinin, Cumhuriyyət dövrünün tarixini bilən bir insansınız və biraz tarixçidən düz deyib, bunu deyəcəksiniz ki, mən futuroloq deyiləm, gələcəyə proqnozunu verim, amma hər halda bir sual verirəm, doğrudan mı, bax, tarixi gələcəyimizdə biz o torpaqlarımıza qayıdış görünürmü üfüqdə, yoxsa biz o 44 günlük
qələbənin eyfariyası var biraz. Sadəcə bir məsələyə vurğulamaq istəyirəm. Faktlarla, yəni araşdırmalar nəticəsində hörmətli tamaşaçılarımız üçün də maraqlı olar. Ermənilərin gəlib yerləşmə və Türk-Azərbaycanlı izini silmə bəlli metodları var. Biz bunu bilib, onu ifşa eləyib və hədəfləri tam aydın şəkildə görə bilərik. Bu belə olub. Ermənilər Cənubi Qafqazda abargen deyirlər, Cənubi Qafqaza gəlmədilər. Cənubi Qafqazda birləşdirici, qurucu ünsür olmayıblar. Gəliblər, Azərbaycan torpaqlarına yerləşiblər. Onların hesabına varlanıblar, təşkilatlarını yaradıblar. Böhranlı anlarda silahlı dəstələrini yaradıb azərbaycanlıları yaşayış yerlərindən qovublar. O qarışıq kəndlərin və sırf azərbaycanlılar yaşayan kəndlərin qovulmasının da üsulları fərqli olub erməni silahlı dəstələrində. Məqsəd əhalini oradan boşaltmaq, xaricdən erməniləri gətirib yerləşdirmək, böyük Ermənistan yaratmaq olub. Və ilk işləri həmişə bir arxeoloji qazıntı aparmaq olub ki, sübut eləsinlər ki, bu ərazilər onlarındır. Söhbət mən sənədlərlə danışıram, çarizm sənədləri ilə. Və 1918-ci ildə biz İrəvanı güzəşdə getmişik, rəsmi sənədi var, mayın 29-unda. Amerikanın Tiflisdəki konsulu var idi, Simit. Onun Dövlət Departamentinə iyulun 15-indədir, səhv eləmirəmsə, bir teleqramı var. Yazır ki, yeni yaradılan Ararat Respublikasının ərazisi Sevan Gölünə qədərdir. 12 min kvadrat kilometrdir. Elan olunanda 9 min idi. Bir ay keçməmiş 12 min oldu. Rəsmi diplomatik sənəddən söhbət gedir Sevan Gölünə qədər. Sonra Sevan Gölünün sərhəddi ortasından getdi, sonra isə tamam aşırıldı. Bunların yer adları dəyişməsinin metodları necə olub? Mən özdə bunların heç biri sadəcə söz deyil. Ermənistan SSR Ali Soveti rəyasət heyətinin qərarları ilə dəyişdirilib. O da Ermənistan Ali Sovetinin deməli sərəncamlarındadır. Bu var. Moskva arxivlərində də var. Bizdə də çap olunubdur. Vaxt aşırı bundan çap olunub. Bizim arxivlərdə də var. Bunların metodları yenə necə olur? Bu da bilməkdən ötürü vacibdir. Yaşad mənim də çox gözəl bir şey dedi. Bu məsələlərdə hay-küy, populizm olmaz. Yəni, sırf sənədlərə dayanaraq söyləmək lazımdır. Necə eləyiblər? Baxın, deməli, gəlib yerləşiblər. Yerləşmədən ötürü bunlar hara yerləşəcək? Ermənistanın imkanı yoxdur, evdiksin. Həm çar dövründə Ermənistan yox idi, Sovet dövründə və gəliblər, yerləşiblər, nə eləməlidirlər? Azərbaycanlıları deportasiya eləyiblər. Azərbaycanlıların deportasiyasının təməlində Ermənistanın türksüzləşdirilməsi, azərbaycansızlaşdırılması və erməniləşdirilməsi dayanır. Azərbaycanlıların deportasiya olunduğu yerlərdə ermənilər yerləşəndən sonra adları dəyişiblər. Bütün toponimlər dəyişdirilib rəsmi qərarlarla. Özür istəyirəm, o dəyişmə məsələsində yer adlarının dəyişdirilməsində iki prinsip olub. Ya tərcümə, biz bayaq veriliş öncə söhbət edirdik, ya tərcümə metodu, ya da ki, belə deyək, Sovet dövlətinin ideoloji xəttini güya təbliğ edilmiş kimi, məsəl üçün deyək, Krasnasela adlandırıldı da, o məşhur qırmızı kənd dediyində biz deyirik, amma çəmbərəkdir, o bölgənin adı çəmbərəkdir və s. Bir neçə belə faktlarımız var. Qaydış məsələsi. Cənab Prezidentimiz çox gözəl bir söz dedi. Bunu bizim cəmiyyətimizin dərindən bilməsində fayda var. Dedi, biz Zəngəzur dəhlizi vasitəsilə. Biz ya belə qayıdacaq, ya da başqa cür qayıdacaq. Belə qayıtmağı istəyirəm, bunların ikisini də bir fikri bildirim. Buyurun. Yəni, belə qayıdacaq nə deməkdir? İqtisadi əməkdaşlıq əgər güclənərsə, yəni dövlətlər siz bilirsiniz, heç biri bir-biri ilə
təşviq dünyada bir dövlət yoxdur. Hamı bir-birinə möhtacdır. Bir-birinə kesit verir. Ermənistan bu kesidi verməsə, avtomatik olaraq başqa səviyyədə artıq danışıqlar gedir. Gəldi, əməkdaşlığa gedəndə Azərbaycan iqtisadiyyatı, bütün Cənubi Qafqaz iqtisadiyyatının 73%-dən çoxunu təşkil edir. Qalan 25%, 28% iki ölkənin payına düşür. Ermənistan və Gürcüstanın. Görün, Azərbaycan nə qədər iqtisadi cəhətdən qüdrətlidir. Deməli, bütün hallarda oyun və gələcək Ermənistan üçün uduşsuzdur. Həm birinci variantda yol verilməsə, başqa müstəfidə artıq münasibətlər olanda, bəzən deyirlər tankla, nəyinə. Bir də dinc, iqtisadi məsələlərlə olanda Ermənistanın nə qədər məhsul istehsal eləyə bilir? Mümkün deyil. Deyək ki, Türkiyənin qarşısında, Azərbaycanın qarşısında Ermənistan heç bir şeydir. Və avtomatik olaraq, bayaq çox gözəl bir fikir səsləndi, bu tarix yenə gəlir, hər şeyi öz yerinə qoyur və silir o şeyləri. Yenə də təbii yollarla, iqtisadi yollarla Ermənistan artıq müstəqil qala bilmir. Mənim fikrimcə, Ermənistanın müstəqil dövlət kimi heç bir perspektivi yoxdur. Bax, oturub təhlil eləyək iqtisadi baxımdan. Məncə var, amma burada yox. Yəqin ki, Rusiyanın bəzi cənub bölgələrində... Bəlkə quberniya kimi və yaxud da hansı... Ermənistan dövləti orada qurmaq artıq düşünürlər. Bura tükəndi, indi üzüm tutacaqlar Kuban ərazisində, Krasnodar ərazisində... İndi sizin söylədiniz, bayaq dediniz. Tarix boyu alışıblar. Bizim institutla bağlı söylədiniz, təşəkkür eləyirəm. Məsələn, bizdə araşdırmaların bir qismi nədir? Bizə hesab eləyirlər ki, güya yalnız Ermənistan bizə qarşı iddiaları irəli sürüb. Yox, Ermənistlər ən çox nifrət elədikləri gürcülərdir. Gürcü-erməni müharibəsi 1919-cu il, gürcülərin kütləvi şəkildə qırılması, Gürcüstanın dövlət müstəqilliyinə ilk etiraz eləyən erməni milli şurası olub. Gürcüstanın işğalına rəvac verən, ona şərait yaradan 1920-ci ilin fevralında Ermənistan olub və daxildəki erməni təşkilatlar olub. 21-ci ildə, bəli, Cavaxetiyyə Rusiyan qalxdı. Bəli, bugün deyək ki, Samsxı Cavaxetiyyə deyilən yerdə, Axıska Xalqələşdə, onlar hər yerdə erməni bayraqlarıdır. Bəli. Bu şəxslər Gürcüstan büdcəsindən maaş alırlar, pensiya alırlar, amma deyirlər ki, bizim təminatçımız Ermənistandır. Hər yerdə də böyük Ermənistan xəritəsi var. Mən həmişə düşündürən nədir? Qafqaz bölgəsinin elə bir yeri yoxdur ki, orada eyni vaxtda bir neçə millət yaşamaz. Yəni, istəyirsiniz Azərbaycanı götürün, istəyirsiniz Gürcüstanı götürün, istəyirsiniz Dağıstan adından da bəllidir. Yəni, orada eyni vaxtda bir neçə millətlər yaşayır. Necə ola bildi ki, bu Ermənistanda ermənilərdən başqa heç bir millət yaşaya bilmədi? Yəni, bu real deyil. Yəni, təkcə, siz bayaq bir söz dediniz, bu aborigen deyirlər və aborigen olan xalqlara qarşı onların nifrəti var idi, millətlərə qarşı. Yəni, bu münaqişədə təkcə Azərbaycan türkləri deyil, digər xalqlar da əziyyət çəkiblər zaman-zaman. Ya asimilasiya ediblər, ya da ki, siz demişkən, onları qovublar və yaxud da başqa adlarla deportasiya ediblər və s. Bu məsələ mütləq, həm də bu məsələ qaldırılmalıdır. İcazə versiniz, mən bununla bağlı deyim. Bizim bundan araşdırmalar var. Məsələn, araşdırmalarımızın biri Ermənistanda rusların vəziyyətidir. Bəli. Özdə müqayisəli təhlillə. 1918-20-ci illərdə təxminən Daşnak Ermənistanında, yanlış deyərəm rəqəmi, 15 min yoxsa 14 min rus var idi. Onların böyük bir qismi Daşnak Ermənistanında azalmışdı. Ermənistanda həmişə ruslara nifrət olub. Rus məktəbləri bağlanıb, siz bilirsiniz. Bilirəm. Mətbuatı, kütləvi informasiya vasitələri, televiziyaları və digərləri dil haqqında qanunla bağlı olaraq. O bir tərəfdən, Ermənistanda yəhudilərlə bağlı. Saniyə, rus dili ilə bağlı. Bircə saniyə öz şəxsi təcrübəmdən deyim. Mən orta məktəbdə İrəvanda rus bölməsində oxuyurdum. Çox qəribə bir adət var idi. Məktəbdə dərs başlayanda hamı rus dilində danışırdı. Dərs bitdi, tənəffüs başladısa, hamı keçməli idi erməni dilinə. Rus dilində kimsə danışsa, ona qınaq başlayırdı. Müəllimi də
şagirdi. Bak, o qədər onlarda bu münasibət var. Bu, İçində kin var. Bu söylədiniz nəyə görə yaşaya bilmirlər? Yahudilərlə bağlı. Siz bilirsiniz ki, Ermənistan antisemitizmin tüğyan etdiyi ölkələr cərgəsində ilk 30-a girir. Və yahudilər sıxışdırılır. Yezidi kürdlər də sıxışdırılır. Onların hüquqlarının pozulması ilə bağlı. Bu üç və bir neçə istiqamətdə bizim araşdırmalarımız var. Sırf erməni mənbələri ilə, yəni mümkün olan erməni mənbələri ilə. Bu nə ilə bağlıdır, soruşulur. Məsələn, necə olur ki, Azərbaycanda məcid, kilsə, sinagog yan yanaşıdır. Tədbirlərdə üç din xadimi... Qarabağda azadlıq müharibəmizdə bəli azad olan o yahudilər məbədlərə... Yahudilər də, Ruslar da, Azərbaycanlılar da çiyin-çiyinə döyüşürdülər. Bununla bərabər, hətta o məbədlər, məsələn, Kərbəcərdə olan məbədlərin ilk, belə deyək, ayaq basanda biz din xadimləri, Azərbaycanda yaşayan UDI icmasının nümayəndələri, dini icmasının nümayəndələri ora ayaq basdılar. Yəni biz bu qədər... Baxın, bir şey də deyim, bunu da xüsusi vurğulamaq lazımdır. Bugün biz torpaqlarımızı azad eləmişik. Çoxlu vəsait tələb olunur. Şuşada ilk təmir olunan hansıdır? Kilsə. Qazancı kilsəsidir. Bu, bütün dünyaya dövlət başçımızın verdiyi bir örnəkdir. Azərbaycanda kilsiyə, sinagoga necə qayğı göstərilir və təmir olunur. Sən mi söyləyək ki, ölkə müharibədən çıxıb vəsaitə ehtiyac var və digər məsələlər... Digər iqtisadi məsələlər digər iqtisadi var. Amma Ermənistanda üzr istəyirəm Musa müəllim, amma ermənilər ona bir cümləni deyim sizə. Ermənilər ona təpki göstərir. Bəli. Ermənistanda nədir? Məscidlər yoxdur. Birin saxlayıblar, o da başqa ad altında. Qəbristanlıqları tamamilə şumlayıblar, götürüblər. Məsələn deyək ki, Ağdamda qəbristanlığı şumlayıb üstünə taxıl İrəvan özündə böyük Azərbaycan qəbristanlığı var idi. Bəli. Əziz mənim bilir. Yəni bu millətin psixologiyası, etnopsixologiyası ilə bağlıdır. Bunlar heç vaxt birləşdirici ünsür olmayıblar. İstəyir mikrofonu siz götürərsiniz. Bidenin məşhur soyqırımla bağlı verdiyi açıqlama mı deyək, bəyanat mı deyək, hər halda. Bu çox böyük bir problemin bizim üçün, Türk dünyası üçün böyük bir problemin, belə deyək, yeni bir mərhələsidir. Söhbət bugün soyqırımın tanınmasından getmir, neçə dövlət tanıyıb və s. Artıq bir neçə dövlətdə soyqırımı danmağa görə cəzanın tətbiq olunması ilə bağlı Fransa parlamenti, məsələn, belə bir qərar qəbul edibdir. Artıq buna doğru, bu tendensiyaya doğru gedilir. Çox qəribədir. 10 il öncə mən təklif edəndə ki, Xocalı soyqırımına danmağa görə cəza tətbiq eləsin, onda Azərbaycanın bütün o, belə deyək, bəlli olmayan qüvvələri mənim üzərimə düşdü ki, bu insan haqlarını pozur. Halbuki yenə təkrar edəm, bunu Avropa ölkələri bunu qəbul edir. Biz indi neyək? Mən biz nədən qorxuram? O erməni məkrini, erməni necə deyim, o bicdiyinin bir çox məqamlarını biz bilmirik, çünki bizim xarakterimizə xas deyil. Necə deyək, həm də onu dayandıraq. Bəlkə Zəngəzur soyqırımı məsələsini gündəmə gətirməliyik. Tarixi faktlar var axı. Erməni məsələsi dünya gücləri tərəfindən 18-ci əsrdən başlayaraq gündəliyə gətirilib. Və zaman-zaman bu erməni məsələsi aktuallığını yenə də dünya gücləri tərəfindən xüsusilə həmin dövrdə Osmanlı İmperiyasına qarşı təsir vasitəsi kimi istifadə etməyə hədəflənərək, daha sonra bu prosesə Rusiyada qoşularaq erməni məsələsini 19-cu əsrdə xüsusi olaraq da ağırlaşdırdılar. Və siz təsəvvür edin ki, Türkmənsay və Ədirnə sülh müqavilələrindən sonra Türkiyədən və İrandan bütövlükdə 120 min ailə İrəvan xanlığının və Qarabağ xanlığının ərazisinə girilir. 21-ci əsr siyasəti və beləliklə, bu gündə bu davam eləyir. Bu ənənə davam eləyir. Ona görə də biz sadəcə olaraq dünya güclərinin hər hansı bir bu və digər şəkildə erməniliyin yanında olması neytrallaşdırmaq üçün daha güclü olmalıyıq. Deyildiyiniz kimi, İrəvan bizimdir. Tək İrəvan yox. Biz, çox hörmətli həmkarım, Əziz Ələkbərlinin kitablarındakı bütün o bölgələr yazılmır. Mahallar mı? O bölgələr, mahalların adı çəkilməklə
deyilməlidir. Deyilməli deyil Qərb Azərbaycan. Məncə də. Deyilməlidir Zəngəzur, deyilməlidir Bedibasar, Zəngibasar, Göyçə, ondan sonra digər. Hətta birləşdirici bir söz axtarırıqsa elə İrəvan torpaqları deməkdir. Borçalı, Aran borçalı, Almanya dövləti ilə danır, Alman torpaqlarının birliyi federasiyası. Hamısı Azərbaycandır, bizimdir. Bax, deyilməlidir. Zəngəzur Azərbaycandır. Cənab Prezident bu anlayışı qoydu, Qarabağ Azərbaycandır. Deyirik, Zəngəzur Azərbaycandır, İrəvan Azərbaycandır, Zəngibasar, Vedibasar Azərbaycandır, Dərələz Azərbaycandır, Göyçə Azərbaycandır, Dilizan Dərəsi Azərbaycandır, bütün Dağ Borçalısı Azərbaycandır və s. və ilə. Doğrudur. Ona görə də mənə belə gəlir ki, bunun üçün mənə belə çox konkret demək istəyirəm. Başlamışsınız və bugün artıq bu kifayət qədər aktualdır, sosial sifarişdir bu mövzu. Ona görə siz bunu bugün müzakirəyə çıxarmışsınız. Bunun üçün biz işimizi hansı istiqamətdə gücləndirməliyik? Birinci, informasiya. Tək özüm üçün deyil, hökmən daxili auditoriya üçün də bu lazımdır. Özüm üçün və dünya auditoriya üçün informasiya məkanında bu amili işitməliyik ki, hansı torpaqlar bizim, biz oraya qayıdacaq. Qayıtmaq bizim borcumuzdur, vəzifəmizdir. Birinci bu. Qonşularınızın necə baxmasına asılı olmayaraq? Təxiri yoxdur, necə reaksiyasına asılı olmayaraq. Müxtəlif dillərdə böyük auditoriya buraxmalıyıq. Kitablarla yoxdur, kinolarla, sənət filmlərlə. İkinci, vacib olan biz bunun hüquqi əsaslarını yaratmalıyıq. Biz dünyaya çatdırmalıyıq ki, bugün müstəqil Azərbaycan, bugün Rusiya, bugün ayrı-ayrı keçmiş Sovet Respublikaları Sovet İttifaqının varisi deyirlər. Bəli, bəli, bəli. Deməli, onun dövründə imzalanmış müqavilələrin hamısı heç bir hüquqiyyətsizə malik deyil. Ona görə, eyni zamanda, ölkə basınındakı əsrin əvvəlindəki xəritələrə baxaq. Bəli, eyni zamanda Zəngəzurda, Göçə Malıda Azərbaycanın tarixi torpaqları olub və bu tarixi torpaqlar 1920-ci ildə Paris konferansında tanınıb. Düzdür bu səmək? Bəli, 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 Azərbaycan ərazisi. Deməli, biz o sənədə əsaslanmalıyıq. Da Stalinin xəritəsinə, dekretinə yox. Doğrudur, doğrudur. Bax, bu cəhətdən hüquqi işimizi görməliyik. Baz olmalıdır, doğrudur. Və eyni zamanda beynəlxalq aləmdə fəaliyyətimizi genişləndirməliyik. Beynəlxalq təşkilatlarda, Azərbaycanın diaspora təşkilatları eyni şəkildə işini gücləndirməliyik. Bircə dəqiqə bir məqamı deyim, sizin fikrinizdən tam razıyam. Və vacib olanı deyim sonra. Deyin. Ən vacib olan dəmir yumruq əmri hazır olmalı. Mən onu tam təsdiqləyirəm, hamımız onu istəyirik. Və bizim güclü ordumuz, tam haqlısınız. Güclü ordumuz və dəmir yumruğumuz olmalıdır. Mən nəyi soruşmaq istəyirdim? Bizim ikinci, belə deyək, hədəfimiz, yəni İrəvana dönüşümüz. Nədən başlamalıyıq? Bax, birinci. Fəzal, mən bir maraqlı təklif edəyəm. Bu da əslində bir plandır. Sizin fikrinizcə, nədən başlayaq İrəvana dönüş üçün? Mən düşünürəm ki, bizim hər birimiz burada dönməliyik, birinci. Ürəkdə, qəlbdə, təfəkkürdə. Yəni, o torpaqlar bizimdir. Ora qayıtmaq istəyirəm. Məsələni, bayaq da dedim, gündəmə gətirməliyik. Biz gündəmə gətirməkdən qorxmamalıyıq. Mən bilirəm ki, bizim Elmlər Akademiyasında, hörmətli əziz müəllim dövrə, xeyli sayda, birinci işi özümüzdən başlayır. Bizim alimlərimiz var. Bunlar inventar, qeyri-hökumət təşkilatı yaradıb, o işlərlə məşğul olmağa imkan vermədilər. Yəni, o qeyri-hökumət təşkilatları var, bunları uzun illər bu Azərbaycanda qeydiyyatdan keçirmədilər. Qərb Azərbaycanla bağlı qeyri-hökumət təşkilatları. Mən o sırf araşdırma aparan adamları deyirəm, siz də yaxşı tanıyırsınız. Adamlara imkan vermədilər qeydiyyatdan keçir. Bu, misal üçün, bu tendensiyadan əl çəkməliyik. Əgər biz böyük mənada fikirləşiriksə də, o torpağa qayıtmaq istəyirsə, hər tərəfli hücumda olmalıyıq. Elmi cəhətdən hücumda olmalıyıq, araşdırma cəhətdən hücumda olmalıyıq, siyasi baxımdan hücumda olmalıyıq. Biz güclü olmaq məcburiyyətindəyik. İqtisadiyyatımız Azərbaycanın güclü olmalıdır, ordumuz güclü olmalıdır. Eyni zamanda biz iddialı olmalıyıq. Yəni, o torpaqların bizim olduğunu deməkdən qorxmamalıyıq. Bəli, biz İranlara da iddia edirik, Lori Pəmbəyə də iddia edirik. Deyək ki, Zəngibasara da, Zəngəzura da, Vedibasara da, şörə ilə hər yeri. Yəni, biz bunu deməliyik, bizim nəsil də bilməlidir ki, o torpaqlar bizimdir. Hüquqi baxımdan da biz iddialarımızı irəli sürməliyik, tələb eləməliyik. Beynəlxalq Millətlər Təşkilatının digərini. Bir də ən əsas vacib belədir. Biz addım-addım qabağa getməliyik. Elçin bəyin o fikrindən razıyam ki, ilk növbədə biz şuurlarda o torpaqlara qayıtmalıyıq. Yəni ki, Qərbi Azərbaycanın, yəni indiki Ermənistan ərazisini deyirəm, mən bütövlükdə Qərbi Azərbaycanı ona görə deyirəm ki, başqa bir termin yoxdur ki, bütün indiki Ermənistan ərazisini tam əhatə eləsin.
Tarixinə yaxşı baxsaq, görərik ki, o ərazilərin bizim tarixi torpaqlarımız olduğunu sübut eləyən istənilən qədər mənbə var. Min illərdən bu yana və son tarixə qədər bu mənbələrin hamısı ortaya gətirilməlidir. Yəni, ermənilərin son 200 ildə bura gəlişi, hansı kətlərdə məskunlaşdırılması, hansı ərazilərdən azərbaycanlıların sıxışdırılıb çıxarılmağı, onların necə məskunlaşdırılması, bunların hamısının statistikası var, kameral təsvirləri var, mənbələr var, Dədə Qorquddan belə, bax Zəngəzurdan danışırıq. Zəngəzur Dədə Qorqudda Qazan xanın qardaşı Qara Günənin ölkəsi sayılır. Yəni, Qara Dərə şəkilində gedir və tipik sırf Oğuz əraziləridir. Yəni, daha 88-ci ilə qədər birinci növbədə biz mənbələri ortaya qoymalıyıq. Birinci növbədə, əgər fikirləşiriksə, biz dünyanı həqiqətlərimizə inandırmalıyıq. Onu da fikirləşməliyik ki, biz nə ilə inandırmalıyıq dünyanı. Mənim heç yadımdan çıxmır. 1988-ci ildə Qarabağ hadisələri başlayanda Qarabağla bağlı ortada çox az mənbə vardı və bəli, bizim alimlər bəli. Təzədən girişdilər. Bəli. Bu vaxt İqrar Əliyev bir kiçik kitabça yazdı bizim hörmətli alimimiz və Qarabağın Azərbaycan torpaqları olduğunu sübut edən rusca bir kitabça yazdı. Yəni, bugün Qərbi Azərbaycanın tarixi Azərbaycan torpaqları olduğunu, o torpaqların bütün toponimlərini, abidələrinin, folklorunu, hamısının, millətin indiki nəslinin şuuruna yeritmək lazımdır. Əzmən, bu bizim hədəfimizdir, amma bu bizim torpaq iddiamız deyil. Təbii bu ki. Bizim başqa bir məsələmiz də deyil. Yəni, burada bir maddi maraq yoxdur. Burada mən sizə bir mənəvi haqqımızdır. Bir elementar fakt deyim. 1988-ci il hadisələri zamanı Zəngəzur ərazisinin 61 kəndində bizim azərbaycanlılar yaşayırdı. Bəli. 61 yaşayış məntəqəsindən çox böyük tarix deyil. 32 il keçibdi. Yəni, bu insanların o tarixi torpaqlarına, dədə-baba ocaqlarına qayıtmaq haqları var. Sözsüz. Mən onu demək istəyirəm. Bizim 300... Yəni, elə gəlməsin kiməsə ki, burada vaxtilə Azərbaycan cəmiyyəti üçün bir salınmış sözlər var. Bu, Yeraz davası deyil. Bu, İrəvanların davası deyil. Bu, Azərbaycan davasıdır. Azərbaycan o vaxt Azərbaycan olacaq ki, bütöv olacaq. Bütün tarix əraziləri ilə birlikdə. Və biz buna doğru gedirik. Biz çox böyük çətinliklə müstəqilliyimizi bərpa elədik. Biz çox böyük çətinliklə müstəqilliyimizi qoruduq. Bunun üçün böyük dövlət xadimi oldu və bu işi həyata keçirdi. Növbəti mərhələdə biz Qarabağımızı, haqqımızı qaytardıq. Amma bundan işimiz bitmir. Bizim bütöv Azərbaycan haqqımız var və bu haqqımıza doğru da gedirik. Əlbəttə, içimizdə də düşmən qüvvələr var. Əlbəttə, 5-ci kolonda var. Və müxtəlif yarlıqlar, müxtəlif lazımsız adlarla bunu adlandırmaq istəyənlər də olacaqdır. Amma bu, bizim böyük yolumuzdan qayıdışımızı, geri dönməyimizi heç vaxt əsas ola bilməz. Biz o hədəflərə doğru gedirik və çox qısa müddətdə hədəflərimizə çatacaq. Əsas odur ki, səmimi qəlbdən və ürəkdən bunu istəyək. Görüşərik. Min bərəkət, halal nimət. Vəziyyət Times xaricdə təhsil şirkətinin təqdimatı ilə elin sözünə baxdınız.